Milli Məclisin deputatı Hadır Rəcəbli belə bir çıxış edib ki, Azərbaycanın, yəni ölkənin hər təbəqəsinə uşaq pulu verilməməlidir. Bununla bağlı, yəni vətəndaş mövqeyiniz nədir, nə deyirsiniz? Mən Hadi Rəcəblinin uşaq pulu ilə uşaq az təminatlı ailələri deməzdim. Yəni doğulan uşaqlara da, hər bir ailədə doğulan uşaqlara uşaq pulunun verilməməsi məsələsindən yəqin nəzərdə tutursunuz. Sözün düzü mən o çıxışdan xəbərim yoxdur. Amma düşünmürəm ki, yeni doğulan uşaq o müavinətdən, o yeni doğulan uşağın anası, yəni 9 ay o əziyyəti çəkən ana, o qədər şirin bir payıdır ki, dövlətin payıdır ki, ondan məhrum olsun. Amma ola bilsin ki, təminatlı ailələr var, az təminatlı ailələr var. Ümumiyyətlə həyatın dibində tamamilə ehtiyac içində olan təminatsız ailələr var ki, onlar 150 manat, 200 manat təqaüdlə və yaxud da ki, hansı yollarlasa gündəlik o zəhmət, ağır zəhmətin müqabilində çox cüzi qazandığı yəni çörək pulu ilə dolanmaq məcburiyyətində qalan ailələr var. Onlara fərq qoyursalar, təminatlı ailələrə uşaq pulunu az miqdarda təyin eləsinlər. Az təminatlı ailələrin uşaqlarına müavinəti çoxaltsınlar. Əgər elə olarsa bizim elə bil ki, sosial əhalinin artımında irəliləyiş ola bilər. Amma əgər uşağı böyüdə bilmirsə, uşağın ehtiyaclarını ödəyə bilmirsə, o valideyn yeni qurulan ailə də necə uşaq dünyaya gətirmək barədə düşünəcək? Və onlar onu adladacaqlar növbəti ilə, o birisi ilə, qoy maddi imkanımız düzəlsin, uşağın ehtiyaclarını ödəyə bilək, bizim əlavə vəsaitimiz yaransın, ondan sonra uşaq haqqında düşünərik, yenə fondumuz hara gedir? Beləliklə bizim əhalimizin sayı yaxın gələcəkdə necə olacaq? Və bunun üstünə gəlsək ki, məsələn, qız uşaqların doğulmasının qarşısının alınması, abortların olması və oğlan uşağının saxlaması və bu demoqrafik balansın pozulmasını da üstə gəlsək və uşaq pulu az təminatlı ailələrə müəyyən məbləğdə, yəni onun ehtiyaclarının ödəniləcək səviyyədə olsa, təbii ki, hər kəs deyəcək ki, onun övladı olsun, evindən, ocağından uşaq səsi gəlsin. Hacı Rəcəblinin Milli Məclisdə o müəyyən fikirlərindən heç cür mən razılaşa bilmirəm. Bir xalq tərəfindən seçilmiş bir deputatın o fikrindən heç cür razılaşmaq olmaz. Bu uşaq pulunun verilməməsi Sovet dövründə belə bir şey vardı ki, elə ailələr vardı ki, çox uşaqlı analar vardı. Düzdürmü? Həmin çox uşaqlı anaların demək olar ki, o uşaqlara verilən müavinətlə elə o ailə dolanırdı. Mənə belə gəlir ki, indiki dövrdə hələ uşaq pulu nə qədər çox olsa bir o qədər sərfəlidir. Hökumət düz elə uşaq pulu verir. Mənə elə gəlir ki, artırmaq lazımdır ki, uşaqlar çox olsun. Demoqrafiya olmasın. Bəli, uşaq pulu olmalıdır. Artıq olsa laf yaxşı. Onda analar da, ailələr də maraqlanırlar ki, uşaqlar çox olsun. Baxa bilərlər uşaqlara. Mən bilən bir qeyri-hökumət təşkilatı tərəfindən verilmiş bir təklifdir. Hələ bunun deyəsən təsdiqi falan yoxdur. Amma qanun hamı üçün şamil olunmalıdır. Mənə elə gəlir ki, yaşayış səviyyəsindən asılı olmayaraq hər bir vətəndaş Azərbaycanda qanunlardan istifadə eləmək hüququna malikdir. Hər təbəqəyə verilməlidir. Burada yəni ayrı seçkilik qanun icazə verməzdir. Mənim fikrimcə qanun icazə verməz. Bu qanun əgər qərar qəbul olunubsa, bunu vətəndaşlar arasında necə ayrı seçkilik salmaq olar? Ümumiyyətlə sosial yönümlən kasıb təbəqə üçün, sosial vəziyyəti ağır olmuş insanlar üçün başqa qanunlar var. Sosial ipoteka var, sosial təminatlar var. Bunlar o həmin təbəqə üçün ayrıca xüsusi imtiyazlar var. Amma bu ümumilikdə uşaq pulu bərpa olunsa, bunu heç kəsə ayrı seçkilik salmaq olmaz. Qanun qanundur, hamı üçün həmiyə şamil olunmuş bir qanundur. Son ümumiyyətlə, Azərbaycan dövlətinin ən böyük səhvlərindən biri, yəni o uşaq pullarının kəsilməsidir. Yəni uşaqlar özlərini müstəqil hesab eləyə bilmirlər.
Bunun nəticəsi ki, bugün məlumdur ki, Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti çoxuşaqlı ailə prinsipinə əsaslanır. Məsələn, bəzi evlərdə 10 uşaq var, bəzisində 5 uşaq var və bu uşaqların pulunu kəsmək ən böyük cinayətdir. Siz təsəvvür edin ki, məsələn, Sovetlər dövründə hətta uşaq pulu verirdilər. Eyni zamanda son zamanlar Sovetlər dövründə gözəl bir qanun çıxmışdı. Uşaq doğulan xaricdə mən olur, mən o 20 il xaricdəyəm. Yəni uşaq doğulan gündən onun adına pul qoyulur, pul ayrılır və o həddi buluğa çatanda o pullar başda onun müəyyən problemləri üçün xərclənir. Yəni ev məsələsidir, obrisidir, bubrisidir. Və Azərbaycan dövləti bunu kəsdi və kəsməklə cinayət işlədi uşaqlara qarşı. Və bu cinayətin nəticəsidir ki, bugün uşaqlar, yəni balaca uşaqlar işləyirlər. Dünyanın heç yerində, yəni həddi buluğa çatmamış uşaqlar bazarda ola bilməzlər, mağazada işləyə bilməzlər. Amma Azərbaycanın hansı küncünə baxırsan, balaca uşaq gedir bağışda, alverlə məşğuldur. Hətta məktəbdə oxumurlar çoxları. Yəni, Sovet, əgər mən Avropada yaşamışam 20 ildən artıq müddət ərzində, orada Fransada və Avropada Qafqaz mərkəzində mən vitse prezidenti idim, qardaşım da prezidenti idi. O rəhmətə getdi və Avropanın özündə uşaq pulu ayrılır hamıya, bütün ailələrə eyni zamanda. Təsəvvür edin ki, hər bir ailənin məktəb dövründə əlavə pul verirlər onlara. Ki, bu paltar alsın, nə bilim, kitabı alsın özünə, obrisin, bubrisin, məlumdur ki, bəli, məlumdur ki, bugün Azərbaycanda kitabı da bağışda, necə deyim, heç bir qiymət qoymadan sərbəst qiymətə satılır. Kim nə gəldi, qiymət qoyur, ona satır. Və bu ailələrdə çox acınacaqlı hallara gətirib çıxardır. Və onun nəticəsidir ki, bağışda gidən Azərbaycanda artıq demək olar ki, 50% ailələr ayrılmışdır. Yəni, boşanma halları baş verir. Yəni, bu cinayətin son nəticələridir. Verilməlidir, uşaq nə ilə dolanmalıdır, hava ilə dolanmalıdır. Ağzına skos qoyum ki, sən yemək ilə. Hadi Rəcəbli özünə gülür. Çox nahaq yerə. Onu özü alır 7000, 8000, mən heç almıram. 100 manat da almıram. Hadi Rəcəbli özünə gülür. Onun kimləri elə yeyib, bizim şeyimizdən keçiblər. Allah.